Meyxanaçı Rəşəd Dağlının oğlu Yusuf Əmirov atası ilə bağlı paylaşım edib. O, sosial şəbəkə hesabında bunları yazıb: "Əziz izləyicilər, atamı tələyə saldılar. Dəstəyinizə və dualarınıza görə çox sağ olun. Bizimki də buraya qədər imiş." Xatırladaq ki, Noyabrın 9-cu saat 5-dələrində 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevin öldürülməsi barədə Rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalar zamanı zərərçəkmişin tanışı 1984-cü il təvəllüdlü Rəşad Əmirovun şəxsi münasibətlər zəmnində aralarında yaranmış münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək İskəndər Mehdiyevi qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Faqla bağlı Qaraqaray Rayon prokurorluğunda Cinayət məcəlləsinin 122 0.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Rəşəd Əmirov şübhəli şəxs kimi də tutularaq istintaqa cəlb edildi.